Mən dənizi səndən sonra sevmişəm. Unutmaq üçün varlığını səhər axşam mən dənizə getmişəm. Danışmışam dərdlərimi suya mən. İnanmışam öz içimdə. Danışmaqla unudacağım göyə mən. Mən yenə də dəli kimi öz-özümlə danışmağa başlamışam. Əsəbləşib ara sıra mən dənizi daşlamışam. Düşünürəm dizlərimə döyə-döyə. Axı sənin mən nəyini xoşlamışam. Gəlişinin gözəlliyi, gedişinin yanğısını söndürmür. Bilirəm ki, təmiz sevgi bilə-bilə gedənləri döndürmür. Qəribədir. Qəribədir, yoxluğun çox ağrıtsa da, öldürmür.